Salam, Real Interview efirdədir. Vətən müharibəsində qazandığımız böyük qələbə təkcə siyasət, hərb meydanında deyil, eyni zamanda Azərbaycan ədəbiyyatı və incisənətində də böyük bir qələbə ruhunun yaranmasına səbəb oldu. Və heç şübhəsiz ki, vətən müharibəsi Azərbaycan ədəbiyyatına, qələm sahiblərinə yeni əhval ruhuya bəxş etdi. Yəni, bu artıq göz qabağındadır. Amma burada da bəzi məqamlar var. Çünki nəzərə alaq ki, biz bu proseslərə, bu qələbəyə 30 ildən sonra gəlib çıxa bildik. Bu məsələləri müzakirə etmək üçün studiyamıza əməkdar mədəniyyət işçisi şair Qəşəm Nəcəfzadəni dəvət eləmişik. Qəşəm müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gününüz olsun. Qəşəm müəllim, qalib gələnin və qalib gəlməyənin ədəbiyyatı. Mən belə bir təxmini ifadə fikirləşdim. Nə dərəcədə doğru deyirəm, onu bax gəlin birlikdə müzakirə eləyək. 30 il öncə, 28 il öncə, belə deyək, və bugünkü ədəbiyyat. Çox sağ olun, mən dəvət etdiyiniz üçün. Bir şeyi deyim ki, Azərbaycan torpağı hər bir Azərbaycanlının ruhunun ərazisi boydadır. Bizim ruhumuz nə qədər böyüklükdədirsə, vətən də o qədər böyüklükdədir. İndi baxın, biz torpağımızın 20% işğalını deyirdik də bu son 28 ildə, 30 ildə. Bəli. Demək, bizim ədəbiyyatımızdan 20% kəsir var idi, sevgimizdə 20% kəsir var idi, ailəmizdə, məişətimizdə, ədəbiyyatımızda, şeirimizdə, diyolarımızda və ruhumuzda 20% kəsir vardır. Əgər bu 20% yerinə gəlirsə, bərpa olunursa, insan ruhu daha güclü olur, onun yaradıcı ilhamı daha güclü olur və bir çox hadisələri əhatə edə bilir. Mən deyə bilməzdim ki, belə bir anlayış var ki, məqlub bir ölkənin ədəbiyyatı zəif olur. Yox, məqlub yox. Yəni, qalib gəlməmişdik müvəqqəti olaraq. Yəni, söhbət götürəndə təkcə Azərbaycana yox, dünyada bir deyək ki, ölkə qələbə çalmasın hər hansı bir işdə, onun ədəbiyyatı zəif olsun. Və yaxud bir qələbə çalsın, ədəbiyyatı güclü olsun. Bunlar, baxır, həmin hadisələri yazan insanların dünya görüşünə, istiyadına, mütaliyyəsinə baxır ki, onlar o ədəbiyyatı yaradırlar. Məsələn, biz uzun müddət ki, Cənubi Azərbaycandan, Təbrizdən neçə yüz illərdir ki, ayrı düşmüşük. Yəni, bizim ruhumuzun çox hissəsi oradadır. Ancaq bununla belə Cənubi Azərbaycanla bağlı gözəl ədəbiyyat yaranıb və iki ölkə arasında mədəniyyət, ədəbiyyat və ölkənin qovuşmasına, ruhlarının qorunmasına, ailə, adət, məişət hadisələrinin inkişafına nə boyda təsir göstərib. Hətta ayrılsalar da belə. Amma ümumiyyətlə gərək sizin çox doğru bir buyurduğunuz bir məsələnin üzərinə ki, doğrudan da bizim şiirimiz qan ağlayırdı. Kədərliydi. O niskil var idi. Riskilliydi. Qarabağın xətt olaraq keçirdi. Qarabağın niskilliydi. Amma demək olmaz ki, zəif idi. O qədər, məsəl üçün, deyək ki, 20 yanvarda Azərbaycanı qanına qaltan eləmişlər. Amma ağla qərənfil ağla. Çox gözəl, möhtəşəm bir şiir yaranmışdı. O şiir əslində güclü və qalib bir insan ruhunun təcəssümü idi. Və o illərdə də bizim gözəl Zəlimxan Yaqubun, Bəxtiyar Vahabzadənin, Anarın, bizim nə qədər yazıçılarımızın çox gözəl əsərləri var. Amma o işi demək ki, tamamlamaq və qələbə şiirləri yazmaq artıq bizim ədəbiyyatımıza yeni nəfəs, yeni ruh, yeni ritm verir. Ritm verir ki, sən bu şiirləri yaz, bu şiirləri yazmasın. Bəlkə də bizim şiirimizə elə bir şey çatmırdı ki, biz onu yaza bilmirdik. Bugün Azərbaycan ordusu həmin torpaqları işğaldan azad elədi, ruhumuzun o böyük 20% hissəsini işğaldan azad elədi və bizim şiirimizə, ruhumuza yeni bir can gəldi, yeni bir nəfəs gəldi ki, görürsünüz nə qədər xalqımız, hətta həmişə deyirdilər, mən biraz buna şübhəli yanaşırdım, nəyə? Kollektiv, demək, immunitetin qalmağı.
Qarabağın, Şuşan azad olunması bizdə koronavirusa qarşı bir kollektiv immunitet yarattı. Mesela sən o qədər sevinirsən, o qədər ruhun güclü olur, o qədər əhvalur, yəni şən olursan ki, artıq sən qalib gələ bilirsən. Yəni bu yenə də deyirəm, həmin o azadlığı, azadlığın nəticəsidir ki, biz demək qalib gəlirik. Və elə bizim ədəbiyyatımızın elə bir hissəsi də var ki, Kamran bəy, mənim elə şiirlərim var, yəni başqa dostlarımın da, qələm adamlarında. Elə bu işğal başlayanda biz onu yaza yaza gəlmişik və qələbə gündə son nöqtəni qoymuşuq. O şiir, deyək biraz Laçında ağlayıb, Kəlbəcərdə ağlayıb o şiir, Cəbrayılda, Füzulidə. Bir xəritə kimi sanki. Xəritə kimi ayrılıb, amma Şuşada yenə də öz demək, Vüsalına qovuşuqdur. Mənim bir şiirim var, o Ayvətən şiiri var. Təndir çörəyini kökə elədik, torpağını seçdik, bölgə elədik, böldük səni tikə-tikə elədik, bacın ölsün, anan ölsün, ay vətən. Sən vurduq, sonra sözlə bələdik, körpəlikdən babamıza bələdik, Göyçə gölün Sevan gölü elədik, durunan ölsün, sonan ölsün, ay vətən. Şeir yazdıq, bəlkə təzə ev alaq, tərif dedik, bircə pillə ucalaq, İndən belə başımıza əl çalaq, ələ-ələ çalan ölsün, ay vətən. Mən bilmirəm, axşam nədir, gün nədir, qız gəlinin əsir-yesir gündədir. Şuşam getdi, bir balan var, dinmədim, mənim kimi balan ölsün, ay vətən. Bax, bu elə qalib gəlməyən tərəfin ədəbiyyatıdır, qalib gəlməyən tərəfin bir poeziyasıdır. Yəni, siz bunu, bax, o dediyimiz o niskil, bax, burada özünü açıq aydın göstərir. Amma bugün, əlbəttə ki, Qəşəm Nəcəfzadə o dediyiniz xəritə ilə işləyir və tamam fərqli bir ədəbiyyat mühəndisi ortaya qoyur. Təbii ki. Amma sosial şəbəkələrdə yazanlar oldu ki, Qəşəm o bir şiiri daha oxumayacaq, şiir öz funksiyanı itirdi, Şuşa alındı. Ona da gələcəyik, Qəşəm mən, bəli. Amma bir şey deyim ki, bu söz sənətinin qəribə bir yaşam tərzi var da. Məsələn, niskil olsun, amma niskilin ədəbi obrazını güclü yaratmışsansa bu yaşayacaq. Ola bilir ki, qələbə şiir olar, onun poetikası zəif olar, o yaşamayacaq. Yəni, baxır sən onu nə dərəcədə güclü yazmışsan. İndi bir sual yaranır. Yəni, bax, bu 27 sentyabra qədər Azərbaycanın, siz dediyiniz kimi, kifayət qədər çoxlu ədəbiyyat nümunələri yarandı, bax, həmin o Qarabağ xətti ilə. Sizcə, 10 noyabr qələbəsindən sonra, oxucu nə dərəcədə həmin əsərlərə müraciət eləyəcək? Yəni, mən bunu incəsənət xadimlərinə də bu sualı ünvanlayıram, ədəbiyyat xadimlərinə də. Necə bilirsiniz? Qalib bir tərəfin... Ədəbi həqiqət, oxucusu. Tarixi həqiqətdən güclüdür. Tarixi, tutaq ki, 2-dirsə, 1922-də, 2-3 eləmək olar, 3 eləmək olar, 4 eləmək olar. Bu şiiri nətər dəyişib yalan yazmaq olar? Yəni, gələcək nəsillər bu şiiri yaşasa, qalsa, oxunsa, məsələn, deyəcəklər ki, nəyə görə şair burada deyib ki, Şuşam getdi, bir balan var, dinmədi, mənim kimi balan ölsün, ay vətən. Görəsən, 1992-ci ildə 8-ci mayda Şuşanın başına hansı hadisə gəlir ki, şair bunu yazıb. Yəni, həmin hadisəni xatırlatmaqdan ötürü. Yəni, bir xronologiya üçün bizə lazımdır. Bəli, həmin hadisəni xatırlatmaqdan ötürü. Özü də poetik bir təzdə xatırlatmaqdan belə əsərlər lazımdır və silvatıma olmaz. Məsəl üçün, oxuyurlar, deyir ki, nədən hər yerin aləlvandı, köksün altı sarı bülbül. Bu şiir nə ifadə edir? Və yaxud əzinəm Qarabağ, Şəki Şirvan Qarabağ, Teyran cənnətə dönsə, yaddan çıxmaz Qarabağ, bu şiir nə ifadə edir? O şiir onu ifadə edir ki, İbrahim xanın qızı İran şahına, Ərə gedib və Qarabağ həsrəti ilə yanıb, yaxılıb. Hətta o şah ona orada baxça saldırıb, Qarabağın bütün gözəl ağaçlarını orada əkdirib. Yenə də ağabəyəm ağa Qarabağ həsrəti ilə 42 yaşında dünyasını dəyişib. Demək, Xurşud Banunun bibisi. Bəs, indi bu deyək ki, belə oldu. O bayatının özü bizə böyük bir tarixi hadisəni yaşadır. Heç bəlkə də rəqəm bu gözəlikdə yaşatmaz. Və yaxud deyir ki, ağ dəvə düzdən gedər. Yükü Tiflisdən gedər. Təbriz dara düşən də dərmanı bizdən gedər.
Bu da hər hansı bir hasənsi ifadə edir, bədii bir mətin kimi. Və ya deyir ki, yığışıb gəliblər Vakifin şiirdə, qazağa qızlar. Niyə gəliblər? Nə vaxt gəliblər? Nədən ötürü gəliblər? Buna görə deyirəm ki, hər hansı bir ədəbi mətin öz dövrünün dəki hər hansı hadisəni ifadə eləmək baxımından gərəklidir. Yaşamalıdır. Aha. Bu şiirdə o cür ki, nəyə görə müəllif özü də demişdi ki, bir balam dövrü var. Dövrü öyrənmək üçün, belə deyək. Bəli, o dövrü öyrənməkdən ötürü bu ədəbi əsərləri çox maraqlı yanaşmadır. Misiyası budur. İndi gəlin belə danışaq. Bəs qalib tərəfin ədəbiyyatı necə olacaq? Qəşəm mənim. Bax, elə siz öz nümunənizdən gəlin danışaq. Bayaq əslində müəyyən qədər izah elədiniz o xəritə ilə rayonlarımıza demək gəlməyimiz və s. Amma ümumilikdə götürəndə qalib tərəfin ədəbiyyatı bundan sonra necə yazılacaq? Qalib dövrün ədəbiyyatı yarananda indi burada da bir şərti şeylər var. Bəli. O qalib, məsəl üçün, qalib də kədəri qalib kimi yazacaq. Sən qalibsən deyin, niskili də güclü yazıyorsan, kədər, söhbət hansı kədərdən gelir? Bir oğlan sevgilisindən ayrılıbdır və bir həsrət şiir yazacaq. O məğlub, demək ki, olduğu bir vaxtda, müvəqqəti olaraq ölkəsinin məğlub bir vaxtında, bəlkə də o şiiri, o həsrət şiirini güclü yazmaz, amma qalib vaxtında daha güclü yazacaq. Niskili də güclü olacaq, həsrəti də güclü olacaq. Söhbət ondan gedir ki, qalib gəlib gəlməməkdən asılı olmayaraq, asılı olmayaraq, yazıcı, şair öz əsərini güclü yazmalıdır. İstər həsrət olsun, istər qələb olsun, istər olsun. Bu da yenə də o yaşadığı mühitin, yaşadığı dövrün, zamanın qalibiyyətində əlbəttə bunlar məğrur olurlar. Mən nə tər Qarabağsız xoşbəxt ola bilərim? Mən nə tər su qovuşansız, xan kəndisiz, Laçınsız, Kəlbəcərsiz, mən nə tər xoşbaxt ola bilərim? Həm də qeyd eləyək ki, bu demək torpaqlarımızın işğaldan azad edilməsi, o dediyimiz ki, mövzular var, məsələn, tarixi mövzular, tam Xudafərin körpüsü, dünən də prezident həmin o körpüyə getdi, özü oranı şəxsən ora səfər etdi. Mehriban xanımdan getdi, ziyarət elədi, o özü maşın sürdü, bu özü bir artıq mövzu ədəbiyyatı. Ali Baş Komandanın ora ayaq basması, yəni doğrudan Azərbaycan bayrağının orada dalğalanması, bu, özü ədəbiyyata bir mövzudur. Yəni, çoxdur belə tarixi yerlərimiz. Bəli, bəli. Adam bilsəmi, nə tərdiyim? Prezidenti də qürurlu görəndə sən yaxşı şair olursan. Onunla ora getməyini də görəndə, onunla yumruğunu da görəndə, onunla Azərbaycan dilində, xalq üslubunda, xalqa yaxınlaşmağında görəndə sən də qalibsən. Və mən inandırıram ki, prezident Azərbaycan xalqının təfəkküründəki olan bir enerjini ayağa qaldırdı. Aşağı düşmüş bir ruhu ayağa qaldırdı, immuniteti yuxarı qaldırdı və bununla Azərbaycan xalqı ilə, Azərbaycan xalqının dövləti ilə, dövlət rəhbəri ilə bu qədər birləşməyi tarix boyu heç vaxt olmayıb. Qəşəm əm, necə bilirsiniz? Məsələn, Səməd Vurğunun Azərbaycan payaması çox məşhurdur da. Yəni, bəli. Üstündən neçə illər keçib, amma doğrudan da bugün uşaqdan böyük hər kəs onu bilir. Elə bilin ki, bizim bu, necə deyim, ədəbiyyatımızın bir konstitusiyası kimidir. Bəs, bax, bu cür bir şeir, bax, bu qələbədən sonra, sizcə, yazılacaqmı? Təbii ki, təbii ki, bizim o yerlərin, mən əvvəla onu deyim ki, bizim nə qədər şəhidlərimiz var, Allah onlara rəhmət eləsin. Mən istəyərdim ki, o almış yerlərin hər bir küçəsinə, hər bir yoluna, hər bir məktəbinə onların adları verilsin. Onların adları, onlar bu torpaqları qanlı bahasına alıblar. Ondan sonra o kəndlərə, o şəhidlərin hərəsinə bir şiir, hərəsinə bir hekayə yazılsın. Bizim ədəbiyyatımız yaratmalıdır. Uşşan haqqında payıma, Xankəndi haqqında, Xocalı haqqında yeni əsərlər yazılsın yeni bir aspektdə. Daha ruh düşkünlüyü ilə yox. Mən orasını da qeyd edeyim, yenə bayaqqı fikrimə gəlirəm ki, bu ölkəmizin tamlığı, bütövlüyü olanda idmançı da güclü olur. Ölkənin gənclərinin sevgisi də güclü olur. Taxıl da yaxşı bitir, yonca da yaxşı bitir. Bilsəmi, müstəqil bir ölkədə, azad bir ölkədə bütün hər şey inkişaf edir. Bədii ədəbiyyat da inkişaf edir. Ona şərait yaradılır. Onun kitabları nəşr olunur. Və bu qələbədə mən deyərdim ki, cənab prezidentin xarici ölkələrlə siyasətdə apardığı xüsusi dəsti xətti, iqtisadiyyatımızın inkişafı, neft layihələri, neft kəmərləri və uzun müddət dünyanın qeyri-hökumət təşkilatları ilə apardığı
danışıqlar bu müharibənin qələbə ilə başa sonuçlanmasının, sona yetməsinin nəticəsi oldu. Bu adi bir şey deyildi. Burada hamı iştirak edirdi. Ədəbiyyatımız da, folklorumuz da, iqtisadiyyatımız da, neftimiz də, taxılımız da, düşüncəmiz də, hamımız bu müharibədə iştirak edirdik. Və buna görə də biz müharibədə qalib gəldik. Mən bu müharibəni hər şeydən əvvəl əxlaq hesab edirəm. Mülki haliyə atəş açmamışıq. Ancaq mən bu yaxınlarda televiziyaların birində oldum və mənimlə Milli Qəhrəman anası da iştirak edirdi, bizim məşhur, Allah rəhmət eləsin. Bəli. O bir söz dedi. Mən buna doğrudan da diksindim o sözdən. Deyir ki, biz ermənilərlə bir yerdə yaşayanda, Füzulidə, biz deyirdik ki, uşaq yatmayanda deyirdik ki, Xoxan gələr, yat. Erməni deyirdik, Türk gəlir, yat. Həmin anaların dilləri kəsilməlidir. Həmin analar da uşaqların əlinə silah verir. Bugün ağlaşırlar Ermənistanda. O ağlayan ana dərk eləyə bilmir ki, bunu mən öldürdüm. Onun əlinə silahı mən verdim ki, get döyür. Nifrət oyatdım mən. Nifrət oyatdım. Qonşu xalqa. Nifrət yaratdım. Bax, Qəşəm mənim, siz həm də uşaq ədəbiyyatının nümayəndəsisiniz. Bu vətən müharibəsi uşaq ədəbiyyatında necə öz təsirini göstərəcək? Çünki çox haqlı qeyd etdiniz ki, əslində hər şey o uşaq yaşlarından başlayır. Uşaqlara nə oxuyacaqsa qulaqlarına nə söyləyəcəksə, onlar nəyə oxuyacaqlarsa, elə də tərbiyə alacaqlar. İndi vətən müharibəsi uşaq ədəbiyyatına nə gətirəcək? Mən, bax, öz düşüncəmi deyirəm, mən hörmətli tamaşaçılar da belə, bəlkə fikrim bəziləri onlara yaxşı anlaşıla bilməz. Mən elə gəlir ki, biz uşaqların əlinə kitab verməliyik. Aha. Kitab verməliyik. Hansı kitablar? Silah yox. Məzmun necə olmalıdır? Biz onları verməliyik Koroğlu dastanın, Dədə Qorqıd dastanın, Qaçaq Nəvi dastanın və bizim Nizam Gəncəvin əsərləri, Füzulun əsərləri kitab verməliyik. Mən bir dəfə Türkiyədə İstanbulda bir universitetdə şiir oxudum. Orada mən dedim ki, silah atmağı öyrən oğlum, silah atmağı öyrən. Bu, zal qışqırdı ki, dedilər ki, bana, əfəndi, biz uşaqların əlinə silahı alırıq, sən uşaqların əlinə silah veriyorsan. Mən dedim, oğlum, mən bəlkə də düz yazmamışdım onu. Amma mən dedim ki, oğlum, hərbi xidmətdədir və mənim ölkəm işğal olunub, ona yazmışam. Bugün amma vəziyyət başqadır. Amma, hə, amma. Həmin o ki, gördüyümüz uşaq ədəbiyyatı deyil, o həmin uşaqdan düşdü söhbət, o susqanı necə verirlər. O uşağın əlinə silah da vermək olar, kitab da vermək olar. O kitab versə, o uşaq daha qalibdir. Deyək ki, insaniyyət nöqtəyi nəzərdə, milliyyət nöqtəyi, milliyyətdən söhbət gedə bilmir. Amma silah verdiysə, o demək olar ki, qan içən olacaq, adam öldürən olacaq. Bilsəmi, həm onun əlinə silah vermək olmaz. Deyək, əgər silah varsa, hərbi var, hərbi məktəbi var, hərbi akademiyası var, liseylər var. Qoy, onlar sənət kimi peşəkarcasına o gitsin, hərbin sirlərini öyrənsin. Hərbin sirlərini öyrənsin. Yoxsa ucdan tutma, hamının əlinə silah vermək həmin ölkəmin uçuruma para bilər. Necə ki, bu uçuruma artıq Ermənistanda biz görürük. Bəli, bax, Ermənistan onun əziyyətini çəkir. O ananın dediyi kim ki, Ermənistanın çəkdiyi əziyyət nədir? Ömür boyu uşaqların əlinə silah veriblər, ömür boyu deyiblər, Türk sənin düşmənindir və s. Amma o uşaq bilmirdi. Ədəbiyyatlarında da bu var. Və Qəşəm mənim, bax, siz qeyd elədiniz bizim dastanlarımızı. Yəni, o dastanlarla biz böyümüşük. Amma bu vətən müharibəsində də kifayət qədər igidlik göstərən bizim əskərlərimiz oldu. Hansılar ki, şəhid oldular, ya belə deyək də, müharibədən qayıtdılar, müalicələrini davam etdirirlər. Onların həyatının ədəbiyyata gətirilməsi, xüsusilə uşaq ədəbiyyatına gətirilməsi bugün çox vacibdir məncə. Çox, çox. Biz çox doğru buyurursunuz, çox doğru buyurursunuz. Bizim şəhidlərimizin hər biri haqqında kitab yazılmalıdır və dərsliklərə salınmalıdır. Azərbaycan şiiri niyə bu qədər populyar oldu? Dərslikdən gəldi. Dərslikdən gəldi. Ona görə də onlar haqqında olan o əsərlər yazılmalıdır və onlar dərsliklərimizə salınmalıdır, tərcümə olunmalıdır, bütün dünya tanıdılmalıdır. Məsələn, Şükür Həmidov, Azərbaycanın milli qəhrəmanıydı, Qubatlıdan. Aprel döyüşlərində də böyük şücaət edib göstərmişdə orada. Bəli, Qubatlı uğrunda da şəhid oldu. Öz torpağı uğrunda, öz rayonu uğrunda şəhid oldu. Bizim belə oğlanlarımız var. Şuşanı, gör, dünya nümunə olacaq bir şeydir. Şuşada bomba işlədilmədi, raketlə vurulmadılar. Şuşa bizim mənəviyyatımızdır. Şuşa bizim Qafqazımızın konservatoriyasıdır. Onu əllə aldılar, onu əlbəyaxa döyüş aldı. Bu vətən sevgisidir. Bəli, bu vətən sevgisidir, bu bütün dünya nümunədir. Mən həmişə deyirəm, məsələn, bir dəvədə bir erməni ilə mübahisə olmuşdur internet. Deyirəm, qardaş,
Bizim Qarabağ kəstəbimiz var, bizim Xurşidbanu Nətəvanımız var, bizim Vaqifimiz var, bizim Hüceyr bəyimiz var, bizim Bülbülümüz var. Bunlar hamısı Qarabağdadır. Sizin nəyiniz var ki Qarabağda? Əlbəttə. Deyin ki, bizim bax bu Qarabağda bu bəstəkarımız var, Qarabağda bu şairimiz var, Qarabağda bu mahnımız var, Şuşaqda heç nələri yoxdur. Çünki mahnı qədər, musiqi qədər, vətəni, vətən eləyən heç nə ola bilməz. Və ədəbiyyat qədərdir, təbii ki. Ədəbiyyat qədərdir. Bizim burada nə qədər böyük şairlərimiz var. Elə Xurşid Manın bütün Ermənistan ədəbiyyatına dəyər. Ancaq bunlar heç nə orada yaratmırlar. Əgər sən yaratmamsansa, sənin orada bir şairin, bir yazıçın, bir bəstəkarın yoxdursa, bir musiqin yoxdursa, bir mahnı yoxdursa, demə o torbaq sənin deyil. Qəşəmməm. Və biz istəyirəm kəmrəmə bir şey deyim. Əgər sən çıxanda yandırıb gedirsənsə, demə o sənin deyil. Və sənin deməli ədəbi ruhun, musiqi ruhun, incəsənət əhval ruhu yəni yoxdur. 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 Və əgər sən bir çıxanda Kəlbəcəri yandırırsan, demək sənin deyil. Yaxşı, biz çıxanda niyə yandırmamışdıq? Əlbəttə. Ancaq evin açarların gətirmişdir. Çünki bilirdik ki, qayıdacaq. Qayıdacaq. Axı, sən bilirsən ki, qayıtmayacaqsın. Çünki sənin deyil. Qardaş, istər siyasət olsun, istər müharibə olsun, bu faktiki bir sualdır, konkret bir sualdır. Sən yandırıb gedirsənsə, uçurdursansa, demək sən qayıtmayacaqsın. Çünki bura sənin deyil. Və bu kəsatlıqdır. Bax, o dediyimiz ruhun, bayaqdan dərdən danışır, ruhun kəsatlıqdır. O adamlar silah işlədirlər ki, başqalarının torpağını işğal edirlər ki, onların mütaliyyəsi, təfəkkürü yoxdur. Yaşamam, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və dəyərli fikirləri bizimlə tamaşaçılarımızla bölüşdüyünüz üçün. Mən də sizə təşəkkür edirəm. Hörmətlə tamaşaçılarımıza təşəkkür edirəm. Vətən müharibəsinin ədəbiyyatımıza, incəsənətimizə gətirdiyi, qazandırdığı yeni əhval-ruhiyyədən danışdıq. Studiyamızın qonağı isə Azərbaycanın əməkdar mədəniyyət işçisi şair Qəşəm Nəcəfzadə idi. Salamat qalın. Qarabağ Azərbaycandır.